Salam, gəlin bir anlıq düşünək. Cəmi 100 il əvvəllə müqayisədə bugün dünyada insanların sayı dəfələrlə çoxdur. Bəs bu necə baş verdi? Bugünkü izahımızda məhz bu möhtəşəm dəyişikliyin arxasındakı səbəbləri, yəni demografiyanın sirlərini açacağıq. Unutmayın, bu təkcə rəqəmlər haqqında deyil, elə bizim hamımızın hekayəsidir. Elə əsas sualımız da budur. İlk baxışdan bəlkə də sadə görünür, amma cavabı bizi bəşər tarixinin ən böyük dəyişikliklərindən birinə, 20-ci əsrin demoqrafik partlayışına aparıb çıxarır. Gəlin bu hekayəni addım-addım birlikdə araşdıraq. Yaxşı, hər şeyi anlamaq üçün əvvəlcə təmələ inməliyik. Əhali artımının arxasında duran 3 çox sadə, amma bir o qədər də vacib anlayış var. Gəlin bu 3 sütunla tanış olaq. Gəlin belə təsəvvür edək. Hər hansı bir ölkənin əhalisi böyük bir vannadır. Doğum əmsalı isə o vannanı dolduran su kranıdır. Kran nə qədər çox açıq olsa, yəni doğum səviyyəsi nə qədər yüksək olsa, vanna bir o qədər sürətlə dolar. Yəni bu, əhaliyə yeni insanların daxil olma sürətidir. Eyni vanna məntiqi ilə davam edək. Əgər doğum kran idisə, ölüm əmsalı da vannanın dibindəki su axan dəlikdir. Bu dəlikdən nə qədər çox su getsə, vannadakı suyun səviyyəsi, yəni əhali, bir o qədər azalar. Gördüyünüz kimi bu iki qüvvə, doğum və ölüm, daim bir-biri ilə rəqabətdədir. Və budur, ən əsas məqam. Doğumla ölüm arasındakı fərq, yəni təbii artım, əhali dəyişikliyinin əsl mühərrikidir. Məhz bu fərqin böyük, kiçik və ya mənfi olması bugün dünyada tamamilə fərqli iki reallıq yaradır ki, biz də buna birazdan daha ətraflı baxacağıq. İndi isə gəlin zamanda biraz geri gedək. Çünki 20-ci əsrdə elə bir hadisə baş verdi ki, bəşər tarixinin axarını tamamilə dəyişdi. Söhbət böyük demoqrafik partlayışdan gedir. Bu partlayış dünyanın mənzərəsini demək olar ki, yenidən cızdı. Gəlin bu zaman xəttinə diqqətlə nəzər salaq. Yüzillər boyu vəziyyət stabilidir. Çox insan doğulurdu, amma eyni zamanda xəstəliklər, müharibələr, pis gigiyena səbəbindən çox insan da dünyasını dəyişirdi. Nəticədə əhali ya çox yavaş artırdı, ya da heç artmırdı. Amma 20-ci əsrin əvvəllərində tibbin inkişafı, peyvəndlər, antibiotiklər hər şey dəyişdi. Ölüm səviyyəsi kəskin şəkildə aşağı düşdü. Doğum isə hələ də yüksək idi, çünki bu bir sosial vərdiş idi. Məhz bu tarazlığın pozulması tarixin ən böyük əhali partlayışına səbəb oldu. Yalnız əsrin sonlarına doğru təhsilin, şəhərləşmənin artması ilə doğum səviyyəsi də azalmağa başladı və artım yavaşladı. Bax, bütün hekayənin açarı elə bu zaman fərqindədir. Tibb elmi ölümləri demək olar ki, bir anda azaltdı. Amma insanların ailə qurmaq, uşaq sayı kimi dərin kök salmış sosial vərdişlərini dəyişməsi 10 illiklər çəkdi. Bax, bu böyük gecikmə, bu boşluq dövrü o nəhəng partlayışın əsas səbəbi oldu. Keçmişdə baş verən bu proses bugün dünyamızı sanki iki fərqli planetə bölüb. Bir tərəfdə əhalisi sürətlə artan ölkələr, digər tərəfdə isə əhalisinin azalmasından narahat olan ölkələr var. Gəlin bu iki fərqli reallığa daha yaxından baxaq. Bugünkü dünyanın mənzərəsi bax budur. Bir tərəfdə xüsusilə Afrika, Asiya və Latın Amerikası ölkələrində gördüyümüz demoqrafik partlayış davam edir. Yəni, gənc, sürətlə artan əhali. Digər tərəfdə isə Avropa, Şimali Amerikada müşahidə edilən demoqrafik böhran var. Yəni, əhali yaşlanır və hətta bəzi yerlərdə azalır. Təbii ki, hər iki vəziyyətin də özünə məxsus çox ciddi iqtisadi və sosial problemləri var. Yaxşı, bəs hökumətlər bu nəhəng demoqrafik dalğaların qarşısında sadəcə durub baxırlarmı? Əlbəttə ki, yox. Onların da bu prosesə təsir etmək üçün öz alətlər dəsti var. Bu alətlər toplusu demoqrafik siyasət adlanır. Çox sadə bir məntiqi var. Əgər ölkə partlayışla üzləşibsə, siyasət doğum səviyyəsini azaltmağa yönəlir. Yox, əgər böhranla, yəni əhali azalması ilə üzləşibsə, o zaman doğum səviyyəsini arttırmağa çalışır. Məsələn, demoqrafik böhran yaşayan, yəni əhalisi qocalan və azalan ölkələr adətən bu cür tədbirlərə əl atır. Əsas məqsəd çox aydındır. Maliyyə dəstəyi, sosial güzəştlər və müxtəlif imtiyazlar vasitəsilə ailələr üçün uşaq sahibi olmağı və onu böyütməyi daha asan, daha cəlbedici etmək. Bax, elə Azərbaycandakı vəziyyət doğumu təşviq edən siyasətə, yəni pronatalizmə klassik bir nümunədir. Burada dövlət iki istiqamətdə işləyir. Bir tərəfdən 3 uşaqlı ailə idealı deyərək bir sosial norma formalaşdırır, digər tərəfdən isə vaxtından əvvəl pensiya kimi birbaşa maddi stimul təklif edir. İndi isə gəlin medalın o bir üzünə baxaq. Bəs əhalisi çox sürətlə artan, yəni demoqrafik partlayışla mübarizə aparan ölkələr? Onlar təbii ki, tam əksinə hərəkət edirlər.
Məqsəd nikah yaşını qanunla artırmaq, təbliğat aparmaq və kiçik ailə modelini cəmiyyətdə təşviq etməklə doğumun sürətini azaltmaqdır. Və əgər bir hökumətin apardığı siyasət həqiqətən də işə yarayırsa, nəticədə təbii artımda kəskin bir dəyişiklik baş verirsə, bunun xüsusi bir adı da var: demoqrafik inqilab. Bu o deməkdir ki, dövlət öz siyasəti ilə bütün bir ölkənin gələcək demoqrafik xəritəsini yenidən cıza bilib. Və bugünkü söhbətimizi gəlin bu çox vacib sualla bitirək. Bir tərəfdə sürətlə çoxalan, digər tərəfdə isə sürətlə yaşlanan bir dünyada yaşayırıq. Bəs bu fərqli reallıqlarla yaşayan cəmiyyətlər gələcəkdə ayaqda qalmaq və inkişaf etmək üçün necə uyğunlaşmalıdır? Bu sualın tək bir doğru cavabı yoxdur və bu təkcə hökumətlərin deyil, əslində hər birimizin düşünməli olduğu bir məsələdir.